Demək olar ki, tam Xırdalan şəhərinin mərkəzində 2 və 9 saylı məktəbin, 15 və 17 saylı bağçanın yaxınlığında qanuni 2 otaqlı Leninqrad layihəli mənzilimiz satışa çıxıb, kupçalı dövlət ipotekasına yararlıdır. Əziz izləyicilər, qonaq otağından çəkişə başladım. Bunu 3 otağa da düzəldirlər, əziz dostlar. Keçək evimizin digər hissələrini təqdim edim. Əsas qapıdan giriş hissə belə bir dəhlizi. Çox uğurlu proyekt, əziz dostlar. Leninqrad layihəli binaların proyektini bilənlər bilir. Bu da yataq otağıdır. Qanuni 2 otaqlıdır, kupçalı və dövlət ipotekasına yararlıdır. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində. Sanitar qovşağı və sanuzelləri ayrı-ayrılıqdadır. 5 mərtəbəli bina olmağına baxmayaraq yeni dam örtüyü ilə üzəri binanın bağlanıb, əziz dostlar. Yəni heç bir nəmişlik filan söhbəti gedə bilməz. Burada belə bir geniş mətbəx hissəsi, mətbəxlə eyvanın arası açılıb. 85 min manat start qiymət təyin olunub. Burada isə eyvan olduğu kimi saxlanıb, əziz dostlar. Yerləşmə yeri çox ideal yerdədir. Start və qiymətdir 85 min manat. Müştəri gəlsin, real alıcı olduqda qiymətdə endirim nəzərdə tutulub. Qupçalı dövlət ipotekasına yararlı, bir daha qeyd edirəm, nömrəmiz profildə qeyd olunub. Yəni belə də qeyd edirəm, 055 244 66 65. Bu günlük bu qədər.